Cənab Prezident, sizə müraciət edirəm. Mən Dəmir Rüstəm Həsənoğlu. Məni 2005-ci ilin mart ayının 15-də Əmlak Məsələləri üzrə Dövlət Komitəsinin sədri Kərəm Həsənov qeyri-qanuni olaraq işdən azad edib. Mən məhkəməyə müraciət eləmişəm. 25 avqust 2005-ci il tarixdə məhkəmə qərar çıxardır. Səbari rayon məhkəməsi qərar çıxardır. İşə bərpa və məcburi iş buraxmaya görə orta aylıq əmək haqqının hesablanaraq ödənilməsini qət edir və məni Mingəçevir Texniki Rezim Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri vəzifəsinə bərpa edir. Bununla razılaşmayan Əmlak Məsələləri üzrə Dövlət Komitəsinin sədri Kərəm Həsənov şikayət edir, apellyasiya şikayəti verir. Apellyasiya məhkəməsi də həmin məhkəmə qərarını dəyişiklik edilmədən qüvvədə saxlayır. Bununla da razılaşmayan Əmlak Məsələləri üzrə Dövlət Komitəsinin sədri kasasiya şikayəti verir. Və kasasiya şikayətini də Ali Məhkəmə də həmin qərarı dəyişiklik edilmədən qüvvədə saxlayır. Və bundan sonra mənim çoxsaylı müraciətimdən sonra inzibati protokol verilir, xüsusi qərardad çıxardılır. Baş prokurordan tutmuş bütün prokuror, Qətai, Sabahəli, Bakı prokurorları məhkəmə qərarlarını futbol topu kimi oynatmağına baxmayaraq mən dəfələrlə müraciət eləmişəm, çıxış eləmişəm. Göndərilər Ədliyyə Nazirliyinə ki, yəni icra elənməsi üçün. Bu günə kimi Ədliyyə Nazirliyinin mən dəfələrlə qəbulunda olmuşam. Mingəçevirdə də, Bakıda da, öz otağında da qəbul edib. Və mənə həmişə deyib ki, 3 günə icra edəcəm. 2005-ci ildən bura 3 gün hələ tamam olmayıb. Birbaşa cavabdı Ədliyyə Nazirdir bu işə. Həm istintaqına, həm icrasına. Əvvəlki icraçıların rəislərindən də görüşmüşəm. Həll olur, həll olur, həll olunur. Bu deməli, heç bir şey həll olunmur. 2010-cu ildə qeyri-qanuni olaraq Əmlak Komitəsinin sədri güya səhmdarların yığıncağını çağırır. Amma nizamnamədə göstərilir ki, səhmdarların yığıncağı o vaxt çağırılır ki, müəssisə tamamilə alınır. Bütün səhmləri aldıqdan sonra məhkəmə səhmdarların ümumi yığıncağı çağırıla bilər. Və bunu göndərir icraçılar Ədliyyə Nazirinə, Ədliyyə Naziri İcraçılar İdarəsinə, İcraçılar Baş İdarəsində deyirlər ki, səhmdarların 2010-cu ildə səhmdarların ümumi yığıncağı çağırılır. Kərəm Həsənov qeyri-qanuni iş görürsə, bunun məhkəmə qərarına nəsə aidiyyatı varmı? Cəzalandırılmalı. Prokurorluq var, Allah şükür. Bir adam 20 qəpik uğrasa onu tapıb tuturlar. Necə yəni, Kərəm Həsənov bu boyda cinayət edib, buna heç bir şey, gözün üstə qaşın var deyən yoxdur. Ədliyyə Naziri baxmır. İcraçılar Baş İdarəsi baxmır. Xətai rayon İcraçılar Şöbəsi baxmır. Kim baxır buna? Əgər məhkəmə qərarını icra etmirsə, Ədliyyə Nazirliyi, Ədliyyə Nazirliyi İcraçılar Baş İdarəsi, rəisi Müreddin Mustafayev, Xətai rayon İcraçılar Şöbəsinin rəisi icra etmirsə, Vüqar Qasımov, nə üçün saxlayırlar bunları? Nə maddi maraq var? Bəs bu pullar niyə ayrılır? Bu məhkəmə qərarlarının icrası olub, icra olunmursa məhkəmə qərarları. Bu icraçılar baş idarəsini nə üçün saxlayırsınız, cənab prezident? Kimə lazımdır? Hansı xalqa, hansı dövlətə, hansı millətə lazımdır? Azərbaycan xalqına lazım deyil. Əgər icra etmirsə, belə qurum lazım deyil Azərbaycan xalqına. Mənə deyirlər ki, Ədliyyə Naziri də deyib,
İcraçılar baş idarəsinin rəisi də deyib, Xətai rayonunun rəisi, icraçıların rəisi də deyib. Deyir ki, biz hər 6 aydan bir cənab prezidentə məruzə edirik. Siyahıya ilə məruzə edirik ki, siyahada sən həmişə birinci gedirsən. Əgər mən siyahada birinci gedirəmsə, 15 ildə icra olunmursa, əgər bu siyahını sizin qabağınıza qoyurlarsa, siz niyə baxmırsınız ki, və bu neçə illər elə bu siyaha gəlir. Bu məhkəmə qərarı bala niyə icra olunmur? Siz soruşmursunuz. Siz uğu cəhətdən bilməyə bilərsiniz. Amma sizin köməkçiniz var, Fuad Ələskərov. Hüquqşünasdır. Əgər bu da hüququ bilmirsə, o faciədir. Azərbaycan üçün faciədir. Azərbaycan xalqı üçün faciədir. Sizin nazirləriniz, sizin vəzifəli şəxsləriniz, o təyin elədiyiniz şəxslər, o cümlədən Ədliyyə Naziri, Mavini, Mavinləri, Nürəddin Mustafayı, bunları icra etmirsə, cinayətkarla əl bir olursa, bəs niyə cəzalandırmırsınız? Nədir məqsəd? Xahiş edirəm, artıq dərəcədə xahiş edirəm sizdən və tələb edirəm. Tələb edirəm ki, məhkəmə qərarlarını icra edin, icra edilsin, icra elətdirin. Bu nazirlər, əgər sizin əleyhinizə işləyirsə, devlətin, xalqın əleyhinə işləyirsə, bunları nə üçün saxlayırsınız, cənab prezident? Kimə lazımdır? Şəxsən Azərbaycan xalqına belə məmurlar lazım deyil. Belə oğru, quldur, bunlar vor zakondur. Məmur deyil. Göndərin türmələr geçsin, orada vorzakon işləsinlər bunlar. Bunlardan məmur olmaz. Devlət məmuru deyil bunlar. Xahiş edirəm bir daha. Xahiş edirəm, mən tələb edirəm, mənim məhkəmə qərarlarımı icra edin. Sağ olun.